Bakı şəhərinin Nərmanı və Binəqədi rayonlar ətrafında kəskin il qoxunun yayılması ilə bağlı Ekolojiya Təbii Sərvətlər Nazirliyinin mütəxəssisləri tərəfindən araşdırılma aparılıb. Bu barədə Ekolojiya və Təbii Sərvətlər Nazirliyindən məlumat verilib. Qeyd edilib ki, il qoxunun son günlər müşahidə edilən yüksək temperaturun və durğun hava şəraitinin üstünlük təşkil etməsi səbəbindən kanalizasiya sularının axıdıldığı Böyük Şor gölündən yayıldığı ehtimal edilir. Milli Hidrometeorologiya Xidmətinin rəis müamini Vasif Əliyev qeyd edib ki, mütəxəssislərimiz tərəfindən sözü gedən ərazidə monitorinq keçirilib, atmosfer havasından nümunələr götürülüb. Sabah bu barədə ictimaiyyətə məlumat veriləcək.